Bir text animasiyasıdır. Biri sadə bir animasiyadır. While hovering edən zaman belə bir proses baş verir. Biri isə button animasiyasıdır. Belə bir maraqlı animasiyadır. Və switch button bildiyimiz buttonun yəni gecə və gündüzə dəyişə biləcəyimiz switch buttonu belə maraqlı bir animasiyadır. Bunları hiss-hissə aydın şəkildə başa salmağa çalışacağım. Siz de benimle beraber isterseniz Figma faylarınızı açıp devam edebilirsiniz. Gəlin ilk olarak böyle bir asan prosesten başlayalım. Daha çok sizin için de rahat olsun diye. Bu bir illüstrasiya değil. Bunu Figma'da özüm yaratmışam. İsterseniz bunu eyni şekilde özünüz yaratabilirsiniz. Gəlin buradan bu raket animasyonu bir hissəsini götürək ve buradan sıfırdan özümüz yaratmalı çalışaq. Daha rahat şekilde olsun diye. Gördüğünüz animasyonun bulut hissesini düzeltmeye çalışacağım hal-hazırda. Siz isterseniz farklı animasyonlarda yani farklı elementler yaratarak devam edebilirsiniz özünüz için. Bu sizin isteğiniz aslında tabi olarak. Bunun hamısını subtract edirik ki, union selection edirik ki, bize qabaqda mane olmasın. Ve gelin bunun renklerini değişir ki, daha yaxşı efekt olsun, daha yaxşı görünsün. Okey. Bence böyle daha yaxşıdır. Gəlin buradan da vaxt itirmədən bu elementi götürək ki vaxtımız daha çok kalsın. Deməli artık elementlerimizin animasiyamızın belə deyək ilk hissəsi hazırdır. Animasiya ümumiyyən state'lerden ibaret olduğu için bu ilk state kimi hesap olunabilir. Belə ki daha maraqlı görsənsin. Deməli bu proses baş verəndən sonra bunu sonlandırdıqdan sonra biz komponent şeklinde de devam edebiliriz veya komponenti sonunda da edebiliriz. Biz en rahatlısa. Ben sadece bunu duplicate edirəm. Gördüğünüz gibi ve artık ikinci state'de yani ben bunun ikinci hissesinde necə değişiklikler istəyirəmsə ona uygun burada öz elementlerimde değişiklikler hayata geçiririm. Misal üçün ben burada ay işarəsini biraz rotate etdim. Yani biraz çevirdim ki daha maraqlı görsənsin ve raketi biraz yuxarı tərəfə sürüşdürdüm ki daha maraqlı bir görüntü elde etmək üçün. İstəsək biz bura əlavə olaraq başqa elementler də əlavə edə bilərik. Buradakı ulduzlar kimi. Gəlin elə bunu da əlavə edək. Ulduzların da fərqlənməsini istəyiriksə, eyni elementi heç bir əlavə etmədən, amma eyni ulduzları fərqli şəkillərdə, fərqli pozisiyalara dəyişə bilərik. Bu zaman siz artıq fərqinə varacaqsınız.
prosesin. Seçim edən zaman burada komponent set eləyirik. Variasiyalara bölünsün deyə. Prosesləşmə prosesində isə gəlirik aşağı. Burada biz nə istəyirik? Burada istəyirik ki, klik olan zaman yox, mouse üzərinə gələn zaman proses baş versin. Ona görə while hovering seçib, smart animate seçirik. Burada isə biraz bouncy ola bilər məncə. Daha maraqlı görünsün deyə, amma bu biraz çoxdur. Yəni bunu biraz azaldaq. Daha yaxşıdır məncə. Okey. Bu qədər. Animasiyamız hazırdır. Adını da qoyaq. Rocket. Onu bir qoyaq. Bir frame üzərində bunu yoxlayaq. Assets-dən gətirdiyimiz zaman, işte daxil olduğumuz zaman artıq burada animasiyaya baxa bilərik. Bir səhvimiz var. Bunu fill etməmişik. Yəni bunu fill edək ki. Proses bizim üçün daha maraqlı olsun. Belə. Belə bir animasiya əldə etmiş oluruq. Gördüyünüz kimi ilk birinci stepdən ikinci stepə qədər elədiyimiz bütün dəyişikliklər baş tutdu. Keçək o biri animasiyamıza. Burada bayaq göstərdiyimiz switch button yataşlıq eləmək üçün bir də baxaq. Bu animasiya. Bunu biraz ölçəyəm, böyük eləmişəm, görülməsi üçün daha rahat olsun deyəm, amma əslində bu button daha kiçik olmalıdır. Yəni də biz eynisini götürək, eynisi ilə davam edək. Üç olaraq. Deməli, bu animasiyada button üçün bir circle yaratmışıq. Switch button üçün. Biz eyni animasiyanı həmənki qaydada create component də eləyə bilərik və ikinci variasiyanı da əlavə edə bilərik və yaxud bayaq elədiyimiz kimi duplicate eləyib eyni halını dəyişə bilərik başqa vəziyyətə. Dedik bayaq ki, yəni state mövzusunda nedir ki, birinci state var idi. Eynisi olmalıdır təbii olaraq. Yəni, burada heç bir başqa sıfırdan yenilik eləmirik. Sadəcə eyni elementi kopya edib, onun üzərində dəyişikliklər edirik. Bunu biraz sağa çəkdikdən sonra, burada da belədir, bəli. Bu circle-da artıq biz istəyirik ki, bu daha çox aya oxşasın. Ona görə belə bir, biraz fərqli rənglər veririk ki, gradiyentdən də istifadə edə bilərik. Oldu. Bura istəsək, daha realistik görülsün deyə, daha yaxşı vizual əldə edə bilək deyə. Bura istəsək, burada əlavə elədiyimiz kimi circle-lar da əlavə edə bilərik. Bir hissəsini əlavə edək. Ki, daha yaxşı görsənsə. Belə. Burada istəsək, əgər başqa şeylər də əlavə edə bilərik. Misal üçün, burada bayaq ki, buludlar olsun. Bayaq ki, animasiyaya əlavə edədiyimiz bu buludlar olsun. Bunlardan burada əlavə edə bilərik. Amma o prosesi daha aydın şəkildə button animasiyasında başa salacağım. Onda məncə isə daha rahat olacaq. Burada hələ ki, belə davam edək. Gəlin, ümumi frame-in də rəngini dəyişək ki, daha realistik olsun.
Shadow'un da rəngi qara olsa daha yaxşı olur. Yine bayağı elədiyimiz kimi komponent set edirik. Prototip hissəsində artıq bu səfər while hovering yox. On click edirik ki istədiyimiz nəticəni əldə edirik. Məncə bu yararlıdır, yetərlidir. Bu keçid məncə yaxşıdır. Adam dəyişək, bunu da qoyaq. Switch 11. Əsasdan gətiririk. Gördüyünüz kimi istədiyimiz effekti əldə edə bildik, amma bir şey unutmuşuq. Geri klik etmək üçün biz bunu geri qaytarmalıyıq. Eyni şəkildə baxırıq. Yox. Bəli. İstədiyimiz nəticəni əldə etdik. Qeyd etdiyim kimi başqa elementlər də əlavə edə bilərsiniz, amma bunu button animasiyasında daha aydın başa salacağım. Ona görə də burada indi hal-hazırda beyninizi qarışdırmış kimi olmuyum. Bu qədər. Keçək 3-cü animasiyamıza. Bayağı baxdığımız həmən button animasiyasıdır ki, bəzi platformalarda istifadə oluna bilər. Maraqlı bir animasiyadır. Bunu Auto-layout eləyə də bilərik, eləməyə də bilərik, amma eləsək daha profesional yanaşma olar. Ona görə də Auto-layout mən sizə başa salacağım. Gəlin, misal üçün, orada button düzəldək. Daha maraqlı olsun deyə. Belə. Animasiyamızın ilk state-i demək olar ki, hazırdır. Biz əslində başlamamışdan əvvəl animasiyanı necə təsəvvür elədiyimizi beynimizdə qurmalıyıq ki, ona uyğun elementlərə əlavə edə bilək. Və əsasən məntiq ondan ibarətdir ki, bu state by state baş verir. Çox özür istəyirəm. State by state baş verir və hər state-ə əlavə eləmək istədiyimiz animasiyanı biz əslində gərək ondan əvvəlki state-ə əlavə edək ki, o elementi növbəti state-də görə bilək. Bunu sizə vizual olaraq daha aydın başa salacağım ki, sizə də uyğun olsun. İçərinə baxaq. İlk state üçün
bura bir rektangle əlavə edirəm. Və avtolayout deyə belə bir problemlə üzləşə bilərik, amma bu problemdə həlli var təbii olaraq. Sağda gördüyümüz absolute position düyməsinə basaraq onu frame-in tam sol tərəfinə gətirə bilərik və frame-in əslində clip content-i yandıraq ki, bizə daha rahat olsun. Frame-in əslində içində olmuş olur, amma görünmür, belə deyək. Yoxsa lazım deyil. Birinci state artıq hazırdır. Gəlin bunu komponent olaraq sizə başa salın. Bu səfər daha fərqli olsun. Birinci state-imiz artıq hazırdır. İkinci state-də eyni şəkildə kopya olundu, komponent şəklində. Biz bu state-də nə istəyirik? Əvvəlki animasiyaya baxsaq, bu state-in tərkibində nələr var, nə baş verir? Onu, yəni bizdə var deyəlimizdə baxa bilirik, amma sizin beyninizdə siz onu canlandırmalısınız ki, sizin üçün bu qurulan zaman problem yaşanmasın. Mən elə buradanca məncə raket götürsəm daha yaxşı olar. Sıfırdan, iconscap-dan götürə bilərik. Belki fosfor iconscap-dan götürək. Fill yox da, gəlin light olanı seçək. Bu daha maraqlı görsənir. Okey. Eyni şəkildə bu ikonu da bura əlavə etmək istəyirik təbii ki. Əlavə etdikdən sonra eyni problemlə üzləşə bilərik, amma bayaq tapdığımız həll yolu ilə eynən bunun da qarşısını ala bilərik. Yəni bu çox asan bir prosesdir. Eyni şəkildə bunu da sol tərəfə və frame-in sonuna əlavə edirik. Bu proses sizdə fərqlənə bilər. Sağdan istəsəz gələ bilər, yuxarıdan da istəsəz həmin element gətirə bilərsiniz. Amma soldan gətirmək daha optimal variant deyə düşünürəm. Ona görə də və qeyd etdiyim kimi ağlımızda da təbii ki bir dənə də bu sözdən əlavə etdim. Çünki raketdən, həmin bu raket elementindən sonra, ikondan sonra bu order sözümüz frame-in ortasına gəlməlidir. Sıfırdan da yarada bilərik, amma belə eləsək daha göz oxşayan olacaq. Eyni elementi üçüncü variantını yaradırıq. Burada gördüyümüz bayaq ikinci variantda olan bu rektangılı üçüncü variantda artıq böyüdürük, istədiyimiz hala çatdırırıq. Əla. Raket və sözümüzü isə daha önə çəkirik. Və bu hissədə isə sadəcə sözü saxlayırıq. Bu qədər demək olar ki, animasiyamız artıq sona yaxınlaşır. Bu hissədə biz while hovering olmasını istəyirik. Ona görə də onu seçirik. Smart animate olaraq qalır. Burada da
sistemimizə uyğun dəyişə bilirik. Izoutdur mən bunu biraz. Belə olsa daha yaxşı görsənər məncə. İkinci variantın üçüncü variantı keçən zaman isə while hovering yox, after delay seçirik və eyni funksiyalar yerində qalmış olur. Və sondan üçüncü variantdan, yəni birinci variantı keçid edirik after delay bu prosesini. İkinci variantdan üçüncü variantı keçən zaman after delay-i məncə maksimum aşağı salsaq daha yaxşı nəticə əldə etmiş olarıq. Order 1-1. Eyni prosesi birdən yoxlayaq. Əsasən hazırladığımız həmin o animasiyanı, həmin o batını gətirib yoxlaya bilərik artıq. Gördüyünüz kimi istədiyimiz nəticəni əldə etdik. Yəni əsas burada state-ləri anlamaqdır və nə edəcəyimizi qabaqcadan bilməkdir. Siz özünüz bu button yaradan zaman elementləri də təbii olaraq dəyişə bilərsiniz. Rectangle-ı da təbii olaraq dəyişə bilərsiniz. Circle-ı əvəz edə bilərsiniz. Yəni bu görüntülərin hər birini özünüzdə manual olaraq dəyişə bilərsiniz istədiyiniz nəticələri almaq üçün. Üçüncü hissəmiz isə bu gördüyünüz tekst animasiyasından ibarətdir. Bu cür maraqlı tekst animasiyamız var. Belə dostlar, davam edək. Çox üzr istəyirəm gözlətdiyim üçün. Notebook-u zərtikaya taxmağa məcburiyyətində idim. Davam edə bilək deyə. Deməli, tekst animasiyası üçün həmən tekstdən davam edəsək, məncə daha yaxşı olar deyə düşünürəm. Daha rahat olar bizim üçün. Dəqiqə. Belə sayaq ki, dostlar, bizim bu cür bir tekstimiz var. Gəlin bunu frame-in içində aydın şəkildə görsənməsi üçün başa salalım. Bizim belə bir bu cür bir tekstimiz var. Əslində bu tekst belə görsənir. Biz bu cür bir animasiya yığmaq üçün daha balaca edirik. Bu cürdə bir yazılarımız var. Teksti tamamlayacaq bir sözlərdən ibarətdir. Bu hissə tekst hissəsidir və bayaq da dediyim kimi state-ləri gözünüzün qabağına gətirin. Və elə hesab edin ki, birinci bu, sonra hard work sözü və patent sözü üçüncü olaraq scroll olunmalı, dəyişməlidir. Ona görə də başda olaraq biz bunu frame almalıyıq. Frame-i yığmalıyıq. Və clip content eləməliyik ki,
Content etmeliyim ki. Bir dakika. Ben bunu frame almamışım deyəsən. Bəli almamışım. Clip Content hissəsinə basan zaman aşağıda gördüyünüz həmin o sözlər itmiş olur və bizim belə bu cür bir pəncərəmiz yaranmış olur. Bu pəncərəni isə biz istədiyimiz yerə yerləşdiririk. Bu animasiyada necə baş verdiyini, daha doğrusu, nə cür bir şey istədiyimizi yada salırıq. Bizə lazımdır ki, ilk step, ikinci step, üçüncü step-ə doğru gedək. Birinci step-də bu cürdürsə, ikinci step-də bu cür görsənməlidir. Onun üçün də bu yazıları frame selection edirik. Eyni şəkildə component edib ikinci variasiyasını yaradaraq text hissəsinə daxil olub texti daha yuxarı çəkərək istədiyimiz nəticəni ala bilərik. Eyni şəkildə də üçüncü variant əlavə edirik və üçüncü sözümüzü istədiyimiz pozisiyaya gətiririk. Yerdə qalan isə prototipləşmə mərhələsi. After delay. Çünki biz bunu while hovering ya da click olan zaman istəmirik, ona görə avtomatik özü baş versin istəyirik. Smart animate seçili downsuz. Easy and out olmalıdır, səhv edəmirəmsə. Bunu isə azaltsaq, daha yaxşı olur məncə. Eyni şəkildə after delay seçirik. Buradan isə geri dönmüş. Gəlin bunun da adını dəyişək. Əsasını tapmaqda daha rahat olsun deyə. Müvəqqəti olaraq olaraq bunu da rəngini dəyişə bilərik məncə. Text animations. Budur, istədiyimiz nəticəni əldə edirik. Bayaq düzəltdiyimiz animasiyalar öz yerindədir. Təbii olaraq. İlk 3 hissənin sonuna gəldik, dostlar. Çoxsunun maraqlı saydığı paralax effektdən həmçinin danışmaq istəyirəm sizə. Bu hissə daha maraqlıdır və bu 3 hissənin, belə desək, birləşmiş halıdır. Çünki burada da
step by step irəliləyirik. Amma burada artıq səhifələr irəliləyirik. Gəlin bu hissəni daha aydın başa salım isə. Ümumən nə cür bir şey olacağını göstərim. Nə cür bir şey yaratmaq istədiyimizi əvvəlcədən bilək ki, yaratma prosesində problem yaşamayaq. Bu cür bir paralaks effektimiz var qarşımızda. Aşağı drag eləyən zaman belə bir maraqlı görüntü əldə eləmiş oluruq. Bu hissənin necə yaradılmasını göstərirəm indi siz dostlar. Yenə də eyni şəkildə bəzi elementləri hazır buradan götürəcəm ki, vaxtımızı çox almasın. Gəlin bir frame yaradım və onun içərisində bunları yoxlayaq. Bu gördüyünüz burger fərqli şəkillərdən ibarətdir. Bitişmiş halı bu cür görsənir. Qruplaşmış halıdır. Amma əslində fərqli hissələrdən ibarətdir. Sonda yəni etap olaraq bizə bu hissələr lazım olacaq deyə bizə fərqli hissəli bir şey lazım idi. Bu hissələr də sizə qrup edək ki vaxtımız çox alınmasın. Siz özünüzdə istədiyiniz yazını, istədiyiniz cürü dizayn edə bilərsiniz təbii olaraq. Parallax effekt dedikdə ümumən insanların ağına yuxarı tərəfə scroll edən zaman yuxarı tərəf olan dəyişikliklər gəlir. Amma bu səfər fərqli olsun deyə bunu başa düşsəz məncə onu asanlıqla eləyərsiniz. Ona görə məncə bu hissə sizə daha maraqlı gələcək. Bəlkə effektə baxırıq. Bizdə nə baş verirdi? Aşağı sürüşdürürdük, drag edirdik. Buradan bir yazı çıxırdı bizdə. Burgerlərin altından sözlər çıxırdı. Circle-lar əmələ gəlirdi. Və yanındakı bu line-lar əmələ gəlirdi. Aşağı edən zaman burger yığılır. Soldan yenə də bir button çıxır və sağdan informasiya çıxır. Təbii olaraq öz istəyinizə uyğun dizayn edə bilərsiniz. Bu proses üçün bizə nələr lazımdır? İn şəkildə kopya edirəm. Duplicate edirəm. Bu sözün sola sürüşməsini istəyirəm. Sola drag edirəm. Bunu istəyə görə yuxarı etmək olar. Amma bizim rektanglımız buradakı sola sürüşüb bu şəkildə olacaq deyə onda daha yaxşı effekt alacaq və daha yaxşı görünüş əldə edəcək onun görə və istəyə görə bu elementi sola da sürüşdürə bilərik və yaxud yuxarıda sürüşdürə bilərik amma mən daha maksimum böyük etmək tərəfdarıyam. Onda daha yaxşı effekt əldə etmiş oluruq. Görünməyəcək şəkildə böyütsək, məncə bizə bir problem yaratmaz. Bunu buna görə edirəm ki
bu şekilde baş versin diye. Burger'i ortaya getirip hisselerini ayıra bilərik. Yine isteğe göre bu değişir. Tabii ki. Daha dəqiq olsun diye. Bu hissedə bizim circle'larımız var. Bu circle'ın daxili neler daxildir? Bu burada çıxan bu balaca line'lar circle'ın özü və burgerin altından getirdiğimiz sözler, cümleler. Gəlin biz bunu vaxt itirmədən kopya edək ki, hatta gəlin hamısını kopya edək. Bu şəkildə. Birinci hissedən bu hissəyə biz on drag deyirik. Yəni sürüşdürən zaman belə olmasını istəyirik. Və burada nə cür istədiyimizi, nə cür sürüşməsini istədiyimizi seçə bilərik. Misal üçün burada bizdə smart element yəni easy outdur 700 milisaniyə ilə. Burada da məncə easy out etsək eyni saniyəni qoyaq ki eyni nəticəni ala bilək. İstəyə görə bu bouncy da ola bilər, gentle da ola bilər, daha smooth sürüşə bilər. İstəyə görə təbii olaraq bu dəyişir. Hələ ki gəlin bu stepə nəzər salaq. Sadəcə bundan ibarətdir. Bu gəlir. Biz bura rektangılları və həmən sözləri növbəti stepi daha doğrusu etməmişik deyə. Sadəcə bundan ibarətdir hələ ki. Keçək üçüncü hissəyə. Eyni şəkildə bunu duplicate edirik. Aşağı atırıq. Bu hissədə, üçüncü hissədə. Bizim belə bir sözümüz var və belə bir line deyə, rektangıllar da olunur. Bunu da kopya edirəm. Və üçüncü hissədə burada görünməyini istəyirəm. Burada görünməyini istəyirəm. Amma bu element üçüncü hissəyə qədər, təbii ki, ikinci hissədən. Üçüncü hissəyə keçid edirik deyə birinci orada görünəcək. Bu elementi haradan gəlməyini mən özümdə qeyd etməliyəm ikinci hissədə ki, təbii olaraq daha yaxşı nəticə əldə edək. Bu üçüncü hissədə elədiyimiz, bəli, bu üçüncü hissədə elədiyimiz. Çox üzr istəyirəm. İkinci hissədə daha doğrusu. Əlavə olunacaq bu
Həmən bu cümləni frame-in içində qalmaq şərti ilə, yəni layer-lərdən içində qalmaq şərti ilə desktop ekranının kənarına çıxardıram. Daha aydın görünməsi üçün gəlin bunu, sadəcə bunu yoxlayaq. Bu hissədə artıq biz after delay ilə istifadə edəcəyik. Gəlin sadəcə bu hissəsini yoxlayaq. Drag etdik və əlavə etdiyimiz söz gəldi. Bunu daha bounce eləsək məncə daha yaxşı olar. Amma biraz custom şəkildə yıxsıq. Məncə belə daha yaxşı olar. Yenidən baxaq. Belə daha yaxşıdır dedik. Bayağı da qeyd etdiyim kimi bu sözlər və bu rectangle, bu line kimi görünür amma rectangle-dır burada. Sözləri kopya edim. Vaxtımız almasın. İkinci hissədə təbii ki istədiyimiz element üçüncü hissədə baş verəcək. Yəni üçüncü hissədə bu animasiya baş verəcək, amma bu animasiyanın baş verməsi üçün ondan əvvəlki hissə, yəni ikinci hissə, ikinci variantı əlavə edirik və bu sözləri haradan gəlməsini istəyiriksə, misal üçün biz öz animasiyamızda daha belə deyək, burgerin çörəyinin altından gəlməsi daha yaxşı vizual yaradır deyək. Və layer-lardan istifadə edərək. Daha aşağı atırıq. Necə belə daha yaxşı oldu deyək. Aşağı atırıq və burada görülməsini bağlayırıq ki, hər ehtimal ikinci hissədə bizi narahat etməsin. Eyni prosesi həyata keçirmək üçün kopya edib üçüncü hissəyə əlavə edirəm. Və artıq burada görülməsini aça bilərik. Və istədiyimiz hissəyə gətirə bilərik. Bayaq qeyd etdiyim kimi, circle-ın içində line-a bənzər rectangle-lar var. Və onun uzunluğunu təyin edirik. 223 deyək. Biraz yana çəkək. Bu şəkildə. Gördüyümüz kimi dostlar, əlimizdə hal-hazırda 3 dənə variant var. Default halı, ikinci variant və üçüncü variant.
İkinci variantı biz drag ederek keçirik. İkinci variantdan üçüncü variantı isə öz-özünə baş versin, avtomatik baş versin deyə after delay əlavə edirik. Və artıq əlavə etmişik bu cümləni yoxlayan zaman. Gəlin baxaq, əlavə etdiyimizdə necə görsənir. Drag olundu və istədiyimiz kimi bir də baxaq. İstədiyimiz nəticəni əldə edə bildik. Eyni şəkildə 4-cü hissəni də etmək üçün yenə duplicate edirik. Burada isə biz nə etmişik? Gördüyünüz kimi burger yığılaraq sola keçib. Bir button əlavə olunub bura və bir info əlavə olunub. Təbii ki, bu infoları 4-cü variantdadır deyə birbaşa 4-cü variantı yox. 3-cü variantı əlavə etməliyik, amma frame-in daxilində qalmaq şərti ilə çölünə əlavə edirik. Bu prosesi daha rahat etmək üçün Shift və Probel, yəni Backspace dediyimiz, onu basaraq daha rahat frame-in içində qalmaq şərti ilə frame-in çölünə çıxara bilərsiniz həmin o elementi. Mən gələk ki, onu əlavə etməmişdən, daha doğrusu əlavə edəndən sonra kopya edərdim. Belə daha düzgün oldu. Çünki artıq burada, bu frame-in içərisində əlavə etdiyimiz, yəni gizlədiyimiz mono hissələr var. Burada isə nə baş verir dostlar? Bunlar bu hissələri birbaşa sil edə bilərik və ya bayaq göstərdiyim kimi istəyə uyğun sola da sürüşə bilər. Mən sadəcə silməklə kifayətlənəcəm. Bu geri maksimum sıxırıq. Daha yaxın olsun bu gələ. Çox oxşasın. Əlavə etdiyimiz və ya ikinci hissə əlavə etdiyimiz həmən o frame buradadır. Biz onu burgerin istədiyimiz hissəsinə getirə bilərik. Burada eyni şəkildə, burada artıq after delay yoxdur, daha çox yox, yəni ümumən after delay yoxdur, burada artıq drag etməliyik, çünki burada sürüşməsini istəyirik. İstəyə görə after delay da ola bilər təbii ki, avtomatik özü sürüşsün deyə, amma bu drag olsa daha çox parallax effektə yaxın bir şey olar. Məncə bu effekt qalsa okeydir. Az bounce deyə bilərik. Əldə etdiyimiz nəticəyə baxa bilərik. Drag edirik. Elədiyimiz after delay nəticəsi və bir daha drag edirik. Bu qədər. Parallax effektimiz məncə tam aydın oldu. Drag, after delay, əlavə etdiyimiz, ikinci variantı əlavə etdiyimiz sözlər. Bir daha drag edən zaman. Üçüncü variantdan dördüncü variantı əlavə elədiyimiz
Batın və informasiya. Belə dostlar. 5-ci hissəmiz daha maraqlı hissədir. Onun üçün hazır bir artıq desktop səhifəmiz olmalıdır. Element az olsun deyə bunları silmək də olur, amma yoxdur qalsın. 5-ci hissə üçün başqa platformadan istifadə edəcəyik dostlar. Təbii ki, Figma-dan ora keçid edəcəyik, amma DoraRun 3D animasiyaları üçün istifadə edə biləcəyimiz bir platformadır. Gəlin bunun da əvvəlki halını sizə göstərim. Nə cür bir şey eləyəcəyimizi sizə göstərim ki, təbii ki, o da daha aydın olmuş olsun. Sadəcə bu sayt biraz cloud-based olduğuna görə biraz donması normaldır. Bu cür 3D animasiyalı bir sayt düşünün. Bunun davamı təbii ki, gətirə bilərsiniz. Tam hazır şəkildə tam aşağıya qədər istədiyiniz görünüşdə bunu həmən göstərdiyim bu saytda indi sizinlə birlikdə eləcəyimiz proyektə baxa bilərsiniz. Bunun üçün Dora daxil olan zaman bu cür bir pəncərə açılır. Biz təbii ki, bütün bu dizaynları, Figma-da yığdığımız dizaynları ora köçürmək üçün bir plugin-dən istifadə edirik. Həmin plugin dərhal sizə göstərim. Figma to Dora adlanır. Həmin bu plugin bizim işlədiyimiz layer-ları hamısını kopya edərək bu sayta, viewpoint-a əlavə edə bilər, viewport-a əlavə edir. Amma ilk növbədə biz gərək ki, ölçülərinə baxaq bizim halımızda. 3210 piksel göstərir. Ölçülər düzəltdikdən sonra isə rahat şəkildə olmadı. Code-based olduğuna görə bəzən belə problemlə yaşamaq normaldır. Yenidən kopya edirik. Və gözləyirik ki, layer-lərimiz paste olunsun. Bəzən bu cür problemlər yaşaya bilirik. Çünki automatic constraints, Figma-da bildiyimiz constraints var. Onu automatik olaraq edir Dora. Tənzimləmələri manual olaraq edirik. Daha dəqiq etməliyik təbii olaraq, amma vaxtımız az olduğuna görə daha tez göstərməyə çalışacağım. Belə, istədiyimiz 3D modelləri haradan götürürük? İlk növbədə onu göstərim. Sketchfab adlı bir web saytımızda rahat şəkildə istədiyimiz ödənişli və ödənişsiz modelləri götürə bilərik. Axtarış kriteriyalarını da tənzimlədikdən sonra
Mən ödənişsizlərdən istifadə edəcəm bu səfər və animasiya olmadan istifadə edəcəm. Sadəcə 3D model lazımdır. Animasiyalı istəsək, animasiyalı modellər də təbii ki var. Bu istədiyimiz, bu düzəldəcəyimiz saytda buna bənzər 3D elementdən istifadə edəcəm. Mən artıq o elementi yükləmişəm deyə. Yükləmək prosesini də göstərim. Hətta download 3D model edən sonra GLB. Sadəcə diqqət edin ki, bu 20 MB-dan aşağı olsun. Əks halda Dora'ya bunu keçirə bilməyəcəyik. 3 MB olması çox yaxşıdır. Bunu yüklədikdən sonra, dediyim kimi mən hal-hazırda yükləmirəm, çünki hazır varımdır. 3D obyekti əlavə etmək üçün pəncərəmizdən istifadə edirik. Gəlin bu rektangılları ta aşağı ataq ki, bizə mane olmasın. İstədiyimiz modeli import edirik. Yüklədiyimiz daha doğrusu modeli import edirik. Dediyim kimi mən bu modeli artıq yükləmişəm. Burada istədiyimiz düzənləməli təbii ki aparacaq. Amma ilk növbədə donduğu üçün biraz problemlər yaşamış ola bilərik. Okay. İlk növbədə bu hissəni viewport'a birləşdirməliyik ki, biz həmin bu 3D elementi slide edən zaman ekranda bunu görmüş olsun. Məncə hazır bu pozisiyadan artıq başlaya bilərik. Və hər şeydən əvvəl default kameranı seçərək keyframe paneli açaraq burada ilk keyframe-inizi əlavə edirsiniz. Yəni bu Figma'nın məntiqinə biraz yaxın olan bir şeydir. Burada da state şəklində irəliyirik. İlk state-imiz bu cür olacaq və biz bunu əlavə etdik. Növbəti state-imiz isə buradan sürüşdürərək növbəti istədiyimiz pozisiyaya gətiririk. Bizim halımızda bu 67-dir. Burada onun məsafəsini tənzimləyə bilərik. İstədiyimiz şəkildə tənzimləyib yaxınlaşdırıb uzaqlaşdıra bilərik. Bu hissədə isə
Bence biraz. Sarı S3 diyerek devam edebilir. Yonduğuna göre sizinle biraz problemler yaşıyorum. Artık mecburen bunu silen ve sıfırdan başlayalım. Çünkü artık istediğimiz pozisyonu yitirdik. En önde gösterdiğim kimi istediğimiz pozisyona getiririk. Ve çok vacibdir ki Triden'in özünden yok da birbaşa sağdakilerden kamera pozisyonlarından manuel olarak değişseniz daha yaxşı olar. Şu, bu biraz çoktu. Bunu da değişeyim. Gelin bu cür edek. Bence böyle daha yakıştı. Devam etmek için aynı şekilde. Devam etmek için aynı şekilde. Aşağı geliri istediğimiz pozisyon ve aynı şekilde düzenlemeler edirik. Bu sefer ettim. Böyle olsun önce. 200. Bu şekilde olsa bunu da biraz değişsek. Hatta daha yakın edebiliriz. Ama donur diye onu etmeyeceğim. Gelin bura kadar olan halını yoklayalım, nezər salaq.
daha çox rotate edə bilərik və üçüncü alanda daha çox dəyişə bilərik məncə. Bunu çox davam etdirməyəcəm. Məncə məntiqi siz tutdunuz. Burada da eynən Figma'da kimi state mövzusuna qayıdıram. Birinci state, ikinci state, necə baş verəcək, üçüncü state, necə baş verəcək və hansı pozisiyada olacaq, bunları dəyişərək, rahat şəkildə aşağı çatdıraraq, siz 3D animasiyalı bir landing page olsun və yaxud başqa bir web sayt olsun. Daha çox landing page-lərdə daha çox rast gəlinir. Bundan yararlana bilərsiniz. Və eyni zamanda publish edərək hazır sayt linki olaraq paylaşım edə bilərsiniz. Və bu çox maraqlı və son zamanların trend mövzularından biridir. Bu qədər. Okay. Çox sağ ol Murad, bölüşdüyün üçün. Çox maraqlı idi həddindən artıq. Ümid edirəm inşallah hər kəs bir faydalı oldu, faydalı bir video dəsti kimi, həmçinin pratik mənalıqlara sizə maraqlı biləcək mövzuları həmçinin bəlkə də təkrarlaya bildiniz və həmçinin də yeni şeylər öyrənə bildiniz, bir dəyər qata bildik deyə ümid edirəm. Nəsə bir sualınız varsa, siz chat hissəsinə yaza bilərsiniz və yaxud səsli olaraq deyə bilərsiniz, necə rahatsa sizə. Nəsə bir sual olan var. Okay. Fikirləşirəm ki, sual yoxdur. Okay. Bu qədər o zaman, sual yoxdursa, çox sağ olun qatıldığınız üçün, diqqətlə qulaq asdığınız üçün, dəyər verdiyiniz üçün həmçinin. Bir sonraki Figma eventində görüşərək çox yaxın bir zamanda offline bir in-person maraqlı bir iştirakçılarla bərabər in-person bir eventimiz olacaq, yaxın bir tarixdə olacaq. Ən qısa zamanda məlumatını paylaşacağım Instagramda. Bir daha hər birinizə qatıldığınız üçün təşəkkür edirəm. Sağ olun.